Salamlar izleyiciler. Biz bu günləri Azərindən yenə də Eurotrack 2 simulator oyundayıq və bu günləri biz simulatorda aparacaq maraqlı bir yük. Biz bugün olacaq Almanya'da, deməli Berlin'den aparacaq biz bugün yükü Leipzig'e. Və onu dinliyon aparırıq biz bugünləri və ona görə gəlin başlayaq bizim maraqlı yük daşımamızı. Mən dedi qayıdacağım olsun da. Necə eləyə onda? World of Trucks'a mən də girdim, sinxronizasiya. Berlin üstüne basıram. Tak, Berlin'den hara var? Yaxın yere de, yani ki uzağa gitmek mənası yoxdur. 1, 2, 3, 4, 5, 6. Sayfaya bak, 6. sayfaya bak, bak, göre hara var. Sen de maraqlı yerler. Şey var. Berlin Leipzig. Berlin Leipzig, neçen sayfa? Axırdan ikinci. Götürürük, götürürük. Davay, ben de götürdüm. NBFG şirketi de, değil mi? Maşın əlindən diyanmaq olmur və maşın bazarına gəlmirsən. Məncə bu skin yalnız şey üçündür. Mən belə fikirləşəm. Mercedes üçün. Boeing üçündür. Hə, Mercedes üçündür. Gedək. Sən aradasan, sağdasan. Hə, sən sağındasan mənim. Kimisə kick elədilər gördün göydə. Yazıb orada aşağıda. Usatini has been kicked. Bull şey. İskülüçən. Bir şunu götür. Dayanmayın. Okey. Super. Yaxınlaşaq. 3-ü, aha, hə, mən də götürürəm elə. Ya, super. Biraz girsəm də 3-ü götürə bildim. Necə? 2 nəfər var. O adamın qabağında olanlar admin deyə qırmızı. Ha, həmişə yox, həmişə olmur. O da var da. Bir dəfə olanda belə göstərəcəm. Belə göstərmək çətin olur. Bir balaca. Neçə kilometrdir bizdə? Deməli, biz gedirik indi Leipzigə 197 kilometr. Ha, süper. Kakrazərəm belə bu qədər bəstələ kilometr aş bizə. O, sən təkərlərin rəngi zordu ya, qıstacı. Bomba yığmış. Bomba kimi, valla. Süper yığmışsan. O mənləmə kəndçi kimi yığmışam. Rəngi bir rəng. Maşının özü bir rəng. Hə, gəh xəmilyon qoyuram, gəh nə bir nəsə qoyuram. Mənasız, mənasız. Boş, boş. Eksperiment varsan, hə? Burada, deməli, burada belədir ki, hər maşının öz skini var. Aslan skinlər olur da belə. Bir dən vacib skin olur, onu da seçirsən. Qabaqdan bir sola gedəcək. Onu necə eləyək ki? Keç. Yo, sən keç. Sən keçmisən. Sən keçmisən deyə mən də yol verirəm. Məncə də yarım saada. Yarım saada yox, inanmıram. Bəlkə də bir 5-ə çatarıq ora. Hə, 15:37-dir gördüm saada. Qabaqda heç kim yoxdur elə bizdə. Heç kim yoxdur. Amma zordur ki, nəhayət ki, sən qabaqdasan. Heç olmasa, üzü görürük belə. Arxada gedir, gözüm pəncərlərdə qalır ki, ay Allah, bu haradadır, mən bunu görürüm. İndi oradan baxıram pəncərədə. Hə, sən baxdın pəncərədə, arxada gəlir biri. Sən maşını bayaq yığdın ki, bəyəm, yoxsa necə? Yox, yox, heç nə olmuşam. Qabaqda bir deyam sağda. Mən sağda deyanıb, hə, gördüm. Bəs nə belə olur ki, mən sən yenə də keçirəm, baxmıyor ki, sən məndən milyardersən. Ha. Oy da ne dün qaqar. Dəli ilə. Hə, sən halal deyə brad. Bəlkə də Allah bir şeydə deyə pauzu qop çıxıb gedib istirə iş görür. Elin vecini o yat. Üç dünya ailənin vecinə dögül. Bizim gərdik. Adın bir. Hə? Pavel. Pavel? Dolizzo. Ha, dol... Oy! Qoxdum ala. Haa, elə bil ki, sağdaşı gəl, bəyəkçi qaqaçdı, bir siqnal verir ki, məzələnsən məndən. Uyda, bu nə siqnal idi, bura delilik. Gəl, vay, gəldik, çatdıq bizim, aa, 64 kilometrdən sonra təyini xidmətini çatdıraq. Mən propqa istəyirəm, propqa olsun, propqa yaşamaq istəyirəm, mən propqada gözləmək istəyirəm, cəmat. Necə? Sən yoldur, amma. Qəşən yol. Yol ha, süperdir. Yol da qəşəndir, ağaclar da gözəldir. Sürücülər də yaxşıdırlar, hörmət saxlayırlar.
Pink'in de yaxşıdır. Pink'in mənim Allah bilir de öldürüb Pink. Yo, mənim Pink'in deyelim 150'de çok olacak şey abartılacı bir işinə. Biz gör... Mən nə ürək yanını belə gedirəm. Sən sağdasan da hələ. Hə, sağdasan. Şuraya yaxınlarda adam var. Yoxdur. Heç ikimiz yerə. Düşmüşük çöllərə, dəli ceyran kimi. Çatır. 40 kilometreden sonra patrol yok. Az kalıp. Mesela şehir için girende şey olsun, propka olsun. Hıhı. Senden. Keep right and then exit right. Böyle bir şeydi ya, böyle döngü çok böyle. Derhal dönmelisin ki. Bu bir tərəfli yoldur da, hə, bir tərəfli yoldur. İki tərəfli yoldur. Hə, o iki tərəfli, bir tərəfli. Qırmızı. Əzin göz. sən get, sən get, mən də burada. Görmüzü də baxışım görə. Mən dayım var, evet. Azalda. Dayım var. Yani sür saxlama, sür. Mən də bu zəng edim polislərə. Size video göndərirəm, telefonumda video var. Şeyə video yazmışam, bir də ona baxın görün, nə edəmiyorlar. Bu da bizim... Bu apardıq. Nə apardıqmaz? Bu da... Apardığımız yük partlasa nə olacaq? Neondur, neon partlamır axı. Neon partlamaq nə idi neonda? Neonda şıx da. Aa, yox, ha, gözdə doğrudan, ben de uyumuşam deyəsən. Hə, doğrudan partlasın, nə bilim. Nə olar, keç nə? Məndə mebel maşındır, məndə heç nə olmaz. Mebeli qoruyacaq bizi. Real həyatda belə çənlərdə qaz boşaldı. Neon da şeydə qazdı, 100%. Neon da qazdı. Asıl ol. Işıq, neonov ışıq da neonov ışıq qazdır da. Ona görə. Təsəvvür edin, oturur bizi qulağası şey, fizik qulağası ya da ki, hansısa bir doktor. Deyir ki, bunlar başa çatmır ki, nə danışırlar? Nə o? Bir kollar var. Nə Allah adına, Allah adına bir qışqırıq. Çeç. O yağış başladı yağmağa məndə. Belə gözəl günün axırını yağışla biz bitiririk səndən. Hotel, motel, motel, hotel. Buradan sağa gittim, yaşıl gidici. Gelsən mi Azər? Ən axırıncı firma bizim. Nə? Ən axırıncı firma bizim firma. Hə, ən axırıncı, hə. Şəhər ən axırıncı yerləşən. Leipzig ən şey şəhərdə, bura çox kargo təyyarələr gəlirlər, edişəm. Right. Şən şəhər oxşar. So, right. Nəhayət ki gəldik, çatdıq təyinat nöqtəsinə. Azərlə birlikdə. Hello. Ben hazır. Ben de hazır. Hazıra nazir, nazira hazır. Herkese minnettarım. Çok son izlerim gelen bizim maraqlı videoları görüşürüz. Kanala abone olmayı unutmayın.